İstanbul'un İstiqlal küçəsində 6 nəfərin həyatını itirdiyi, 81 nəfərin yaralandığı terror aktı ilə bağlı istintak davam edir. Terroru törədənin həbsinin ardınca şəxsin kimliyi və hadisənin təfərrüatları açıqlanıb. İstanbul Terrorla Mübarizə Şöbəsinin məlumatına görə partlayışı Suriya əsilli Əhlam Əlbəşir adlı qadın törədib. Əhlam Əlbəşir 4 ay əvvəl bir terrorçu ilə Afrindən qaçaq yolla Türkiyəyə daxil olub. Hər iki terrorçu Suriya vətəndaşının evində qalıb. Onlar ər-arvad kimi davranaraq toxuculuq emalatxanasında işləyiblər. Kəşfiyyat təhsili alan bu şəxslər şübhə yaratmamaq məqsədi ilə sosial media üzərindən heç bir əlaqə qurmayıblar. Hadisə günü içərisində bomba olan paketi tərəf müqabilindən alan Əlbəşir onu yerləşdirdiyi skamyada 45 dəqiqə gözləyib. Saatlı bombanın partlamasına az qalmış oturduğu yerdən qalxaraq hadisə yerindən qaçıb. Əhlam Əlbəşir əvvəlcə taksi ilə Əsənlərdə qaldığı ünvana gedib. Evdən qızıl və pulları götürərək küçük çəkməcəyə üst tutub. Orada polislər tərəfindən yaxalanan Əhlam Əlbəşirin dindirilməsi zamanı məlum olub ki, təxminən bir il əvvəl o PKK-YPG terror təşkilatında kəşfiyyatçı kimi təlimlərə başlayıb. Daxili İşlər Naziri Süleyman Soylu jurnalistlərə açıqlamasında deyib ki, partlayışı törədən terrorçular saxlanılmasaydı, bugün Yunanıstana qaçacaqdılar. Qeyd edib ki, terror aktının sifarişçiləri partlayışı törədən şəxsin öldürülməsi ilə bağlı əmir verərək sübutları aradan qaldırmağa çalışıblar. Soylu əlavə edib ki, Türkiyə terror aktı ilə ona mesaj göndərənlərin cavabını verəcək. Antiterror əməliyyatını nazir Türkiyənin Amerika Birləşmiş Ştatlarının başsağlığını qəbul etmədiyini də açıqlayıb. Terror bölgələrini besləyən və oradan Türkiyənin huzurunu bozmaya çalışan bu anlayışa kendi senatolarından para göndərən bir devletle biz müttefikliyimiz elbette ki tartışılmalıdır. Bu kadar açık net. Yani biz kimsenin düşmanı değiliz. Kimsenin topraklarında gözümüz yok. Kimseye kalleşlik yapmıyoruz. Ama bu kalleşliklere elbette ki tahammül edecek gücümüzün kalmadığını ifade etmek istiyorum. İstiklal Caddesi bizim nazlı kızımızdır. Bize ne cevap verildiğini, ne mesaj verildiğini iyi bir şekilde biliyoruz. Operasyonlar devam ediyor. Qeyd edək ki, hadisə nəticəsində xəstəxanalara yerləşdirilən yaralılardan 57 nəfəri evə buraxılıb. 18 nəfərin müalicəsi davam edir. Onlardan 6 nəfəri isə reanimasiya və intensiv terapiya şöbəsindədir. Xəstələrdən ikisinin vəziyyəti ağırdır.